Rektaseri rektovaginal fistullar. Bu xəstəlik əsasən qadınlara aid olub. Doğuşdan sonra, doğuş travmasından sonra, xəstənin kəskin arıqlamasından sonra, xəstənin ağır fiziki iş uzun müddət gördükdən sonra yaranan bir xəstəlikdir. Düzdür, rektaserin arxa forması da vardır ki, bu kişilərdə də olur. Bu artıq tamamilə başqa bir mövzunun söhbətidir. Bizim əsas söhbətimiz qadınlarda olan ön rektaseridən gedir. Etiyologiyasında müxtəlif səbəblər sadalanır. Yuxarıda dediyim kimi bunlara aiddir ağır doğuşlar, doğuşun düzgün tutulmaması, aparılan aralıqlar kəsiklər, ağır fiziki iş, son zamanlar bir dəbə düşmüş cavan qızların, qadınların özlərini kəskin arıqlatması. Məhz bunun sayəsində aralıqda xüsusilə düz bağırsaq, uşaqlıq yolu ara kəsməsində olan toxmalarda degenerativ prosesin getməsi, onlarda toxmaların atrofiyalaşması və beləliklə orada yaranmış əzələ bağ aparatında zəifləmələr fonunda bir növ orada bir aralığın yırtığı, yəni rektaselinin yaranmasına səbəb ola bilir. Bunlar da 3 növ aşağı, orta və yuxarı rektasel ilə bölünür ki, əsasən ən çox rast gəlinən aşağı və orta rektaselilərdir. Bu xəstələr əsasən birinci və yaxud da ikinci ağır doğuşdan sonra yaranır. Uzun müddət xəstələr bunu hiss etmirlər 70-80% hallarda. Əsasən 40 yaşından sonra qadınlarda bu xəstəliyi hiss etmə başlayır. Çünki bu 40 yaşına kimi olan qadınlarda orqanizmin elastikliyi, xəstənin ailəsinə başının qarışması, özünün özü ilə bir növ məşğul olmağa vaxtının olmaması, artıq 40 yaşdan sonra ailə problemlərinin bir növ azalması və qadının özünə fikir verdikdə artıq onda bir patologiyanın yaranması kimi bir faktor ortaya çıxmış olur. Xəstənin birinci şikayəti onunla proktogen mənşəli qəbizliyin əmələ gəlməsi haqqında söylədiyi təsəvvürdür. Xəstə onda defekasiya aktının olmasını qeyd edir, istəyin olmasını qeyd edir, lakin tam defekasiyanın yaranmaması şikayətləri də həkimə müraciət edir. Və çox vaxtı xəstənin əli ilə uşaqlıq yoluna təzyiq göstərməklə defekasiya aktı yaratdığını söyləyir. Əlbəttə ki, yeganə bəlkə də mən deyərdim ki, diaqnozun anamnestik qoyulmasında olan xəstəlikdir ki, xəstə söyləyəndə ki, mən defekasiya aktını ancaq baş barmağımın köməyi ilə uşaqlıq yolundan təzyiq etməklə edirəm, artıq bu diaqnozun qoyulmasına bir səbəbdir. Eyni zamanda bununla yanaşı olaraq uzun müddətli prosesin olması, xəstələrin həkimə müraciət etməməsi, yanaşı olaraq artıq bu dediyimiz rektaseliyanın yaranması fonunda daimi təzyiq altında çanaq dibinin sallanmasına və beləliklə sidik kisəsinin sallanmasına, uşaqlığın sallanması kimi ağır bir formaya, qadının əziyyət verən bir ağır dərəcəli, bir növ əlillik səviyyəsinə çatdıran hala gətirib çıxarda bilər. Və bundan da bir ağır forması rektovaginalar füsturlardır. Yəni, rektovaginal füsturların yaranmasında əsasən rol oynayır qadınlarda aralıq nahiyəsində xüsusilə ön divarda olan müxtəlif kəskin paraproktitlər. Aparılmış kəsiyin düzgün olmaması və yaxud da uzun müddət xəstənin həkimə müraciət eləməməsi, həmin paraproktit, yəni düz bağırsaq ətrafı toxumanın irinləməsi fonunda bəzi hallarda bu qeyd olunan irinlik həm düz bağırsağa, həm də uşaqlıq yoluna açıla bilər. Və beləliklə də rektovaginal, yəni uşaqlıq yolu düz bağırsaq arası ara kəsmədə bir fistulanın yaranmasına, yəni oradan daim bağırsaq möhtəviyyatının xaric olunmasına gətirib çıxarda bilər. Bəzi xəstələr aidi hallarda uşaqlıq yolundan qazların xaric olması haqqında fikir yürüdürlər. Sonraki etaplarda artıq bunlardan bağırsaq möhtəviyyatının uşaqlıq yolundan xaric olması haqqında şikayətlər yaranmağa başlayır. Əlbəttə ki, və bundan sonra infeksiyanın, uşaqlıq yolunun, uşaqlığın bu kolibasiliyar, yəni yoğun bağırsaq möhtəviyyatı ilə zədələnməsinə, infeksiyalaşmasına gətirib çıxarda bilər.
Bəzən xəstələr düzgün müraciət etmirlər. Yəni belə halda olan xəstələr uzun müddət ya ginekoloqlara müraciət edirlər və onlar da ki, təbii ki, bu sahədə müəyyən fikirlərini irəli sürsələr, tam müalicəsi haqqında fikir edə bilmirlər. Bəzən belə xəstələr nevropatoloqa, psixiatra, gastroenteroloqa müraciət olunur və aparılan səthi müalicə xəstənin vəziyyətini bir qədər çətinləşdirir. Müalicə rektasiyyələ də əslən bir mənalı şəkildə cərrahi yolladı. Yəni, bu xəstəliyin terapevti, konservativ dərman müalicəsi yoxdur. Bunun üçün xəstələrdə mütləq alxakorporafiya, ön levatroplastika əməliyyatının aparılması mütləq göstərişdir. Adi kolporafiyadan rektasiyyənin ləğv olunması düzgün deyil. Çünki bu, yaxın gələcəkdə, bu bir növ kosmetik bir əməliyyat kimi olur, yaxın gələcəkdə bu xəstəliyin residiv verməsinə gətirib çıxarda bilər. Ona görə də mütləq belə halda biz muskus levator ani deyilən əzərlərin tikilməsindən söhbət gedir ki, burada levatoroplastika əməliyyatının aparılması mütləq göstərişdir. Əlbəttə ki, qısa müddətdə bunu hər bir cərrah, hər bir mütəxəssis aparması düzgün deyildir. Yəni, bunun üçün xüsusi kolopraktoloqlar tərəfindən bu əməliyyat aparılmalıdır. Belə ki, orada aparılan plastik əməliyyat xəstənin gələcək taleyini həll edir. Nədir bu? Bəzən aparılmayan düzgün əməliyyatdan sonra dediyimiz o rektovagina füstulanın yaranması hallar da ola bilər. Bəzən aparılmayan bu düzgün əməliyyatdan sonra xəstələrdə aralığın tamamilə açılması halları baş verə bilər. Burada müxtəlif sidik kisəsi füstulanın yaranmasına gətirib çıxarda bilər. Uşaqlığın uşaqlıq yoluna tam sallanmasına gətirib çıxarda bilər. Düz bağırsağın ümumiyyətlə uşaqlıq yolundan xaricə sallanması kimi hallar baş verə bilər. Ona görə də belə hallarda mütləq və mütləq mütəxəssisə müraciət olunması tələb olunur. Bəzən rektasiyyələ xəstəliyi haqqında təqribən 100-150 ilə yaxındır ki, bir məlumat olduğu halda bu tam diaqnoz kimi 60-cı illərdən tətbiq olunmağa başlamış və bizim Respublikamızda isə bu diaqnoz haqqında 90-cı illərdən ətraflı yazılar getməyə başlamış, bu haqqında xəstələrin müraciətinə düzgün diaqnoz qoyulmağa başlamışdır. Son vaxtlar artıq bu diaqnoz birinci növbədə qadınlar müraciət edərkən bu xəstəliyin olub-olmaması haqqında əsas təsəvvür yaradır və bunun üçün adi rentgen defekografiya deyilən, bir rentgen müayinəsi var ki, aparılmış bu defekografiyada artıq rektasiyyənin uşaqlıq yolundan sallanması vizual olaraq şəkildə görsənir və beləliklə diaqnozun qoyulması üçün əsas simptomlardan, variantlardan biri olur. Eyni zamanda düzdür, bu bugünkü söhbətin, yəni bu elmi mövzu araşdırmalar aparmalıdır ki, oradakı oranın əzərlərin tonusunun yoxlanmasıdır, onların gərginliyinin yoxlanmasıdır, hərəkət qabiliyyətinin yoxlanmasıdır, balonoqrafiyadır. Yəni bunlar elmi sahədə aparılan araşdırmalardır və bunlar da klinikada yoxlanılır və xəstəyə tam diaqnoz qoyulduqdan sonra bu diaqnoz uyğun olaraq əməliyyat olunur. Əsasən belə xəstəliklər ömrün 4-cü 10 illiyinə, yəni 40 yaşından sonra olan qadınlarda daha çox təsadüf olunur. Bir qədər bu cavan şəxslərdə də ola bilər. Və əlbəttə ki, belə xəstələrdə əməliyyat bir mənalı olaraq göstərişdir. Çünki əvvəldə dediyim kimi bu əməliyyat vaxtında aparılmasa artıq əlavə fəsadların sidik kisəsinin sallanmasına, uşaqlığın sallanmasına, aralığın sallanmasına və digər və eyni zamanda xəstədə artıq psixoemosional pozğunluqların yaranmasına gətirib çıxardacaq və bunun da ardınca proktogen olan qəbizliklər bir növ kolagen qəbizliklərə, yəni yoğun bağırsaq qəbizliklə keçməyə başlayacaq. Bunun da artıq müalicəsi və uzun müddət aparılır, artıq burada əməliyyatın həcmi genişlənə bilər. Ona görə vaxtında həkəmə müraciət etmək lazımdır.